Qaraçuxurda, yaxşı hündür ərazidə 3 sotda, 3 sotdan da artıq 3.2 sotda kürsülü 14 daş kürsülü bir dənə həyət evimiz satışa çıxıb. Sənədləri kupçadır, qaydasındadır. Evin çöl görünüşünü çəkdik. 4 otaqdır ümumi. Səliqəli evdir, təmiri, yəni super təmir deyil, yəni gir yaşa əliyetsin evin. Evin içini çəkmədik. Ona şərait olmadı. Evimiz budur. Çöl görünüşünə baxın. Kimə maraqlı olsa 180 mindir, qiyməti də yəni münasibdir. Kimə maraqlı olsa əlaqə saxlasın, gəlsin. Gedək baxaq inşallah. Kupçalıdır. Bax podvalıdır. Kombisi də aşağıdadır, buradadır. 4 otaq, kürsülü, qəşəng. 180 min də qiymətidir. Əlaqə saxlayın, sənədlər də qaydasındadır. Buradan qalxsan yuxarı. Bura kuxnasıdır. Burada kladovkası var. Böyük kladovkası.